Bugün seni hayalimde ürkey ürkey salam verdim. Hayallarım aldı beni kanadına. Uçurdular kartal gibi. Yükseğler taştı ruhum. Süzdü ruhum. Düzdü ruhum. Bu bir salam, sen ruhuma kanat oldu hayallarda ve rizede. Əsəblərim gerilsə də. Necə ümid verdi mənə dudaqlardan qopan salam. Demə, sənə layla oldu xularda. Pıçıltıyla kopan salam. Bir yaraya məlham oldu dudaqlardan, qəlbimizə sızan salam. Bu necə sir, necə kəlam. Ellerime çırak kimi ışık saldı beşeriften olan salamı. Gündüzüme gece oldu. Değilmemiş neçə salam. Salam verdim bugün sana. Bir hikaye sona çattı bu salamla. Bir arzuysa ümit tapdı bu salamla. Bir vidanın son nöqtəsi, bir sevginin inləməsi oldu salam. Salam. Salam verdim bugün sənə pıçıltıyla. Bu salamın nələr dedi. Neçə günün son nöqtəsi, neçə gündən nida qoydu. Salam verdim bugün sənə. Neçə arzu sona yetdi, neçə ümid boşa getdi. Neçə istək. Neçə istək. Bu da bitti.